İnfo Xəbər kanalımıza hoş gəlmisiniz. Kanalımıza abunə olmağı, videolarımızı bəyənib və yorumlarda Qarabağ Azərbaycandır yazmağı unutmayın. Öncədən hər kəsə təşəkkürlər. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Gilqoryan bir müddət əvvəl bu ilin sentyabrına qədər Ermənistan ordusunun Qarabağı tərk edəcəyini bildirib. O qeyd edib ki, həmin qoşunlar müharibə zamanı Qarabağdakı ermənilərə dəstək üçün göndərilmişdi və müharibə başa çatdığından geri çağırılırlar. Qriqoryanın açıqlamasında bəzi məqamlara bugün aydınlıq gətirilib. Məsələn, o deyib ki, bundan sonra Qarabağda bir erməni əskəri belə hərbi xidmət keçməyəcək. Xankəndidəki ermənilər isə özlərini qorumaq üçün yerli imkanlardan istifadə etməlidirlər. Amma Təhlükəsizlik Şurasının katibi onu da deyib ki, əgər Qarabağdakı qondarma müdafiə ordusunda könüllü olaraq müddətdən artıq və ya çağırışı kimi qulluq etmək istəyən olarsa, buna mane olmayacaqlar. Burada söhbət Ermənistan vətəndaşlarından gedir, erməni hüquqşünasları və siyasətçiləri. Məsələni belə izah edib ki, burada əsas mahiyyət qulluq etmək istəyən şəxsin Ermənistan vətəndaşı olaraq qalıb qalmayacağıdır. Onlar bildirirlər ki, razılaşmaya əsasən və Qriqoryanın açıqlamasından gələn qənaət. Habelə əldə edilmiş informasiyalar onu deməyə əsas verir ki, əgər hər hansı bir Ermənistan vətəndaşı Qarabağda separatçılara qoşulub orada hərbi xidmət keçmək istəyərsə, o dərhal Ermənistan vətəndaşlığından çıxartılacaq. Həmin müşahidəçi və siyasətçilər bunu belə əsaslandırırlar ki, İrəvan Bakının təzyiqləri qarşısında duruş gətirə bilmir. Bundan sonraki mərhələdə isə onun vətəndaşlarının Qarabağda hərbi xidmət keçməsi aşkarlanarsa, onlar üçün yaxşı nəticələnməyəcək. Ekspertlər həmçinin Qriqoryanın Qarabağın öz daxili imkanları hesabına ordu qurması fikrinə gəlincə qeyd ediblər ki, bu İrəvanın həm erməniləri, həm də Xankəndidəki separatçıları ələ salmaqda. Müharibədən əvvəl Qarabağda təmas xəttini qormaq üçün 25-30 min əskərə ehtiyac var idi. Müharibədən sonra həm təmas xətti 2 dəfə uzanıb, həm də onu qormaq üçün ən azı 80 min əskərə ehtiyac var. Yəni, hal-hazırda Qarabağda yaşayan 10 yaşından 70 yaşına qədər kişiləri, eləcə də onlarla birlikdə qadınları da yıxsalar, təmas xəttində qulluq etmək üçün kifayət etməyəcək. Ukraynanın Telegram kanalları Prezident Vladimir Zelenskinin fiziki məhv edilməsi riski ilə bağlı xəbərlər yaymağa başlayıblar. Bu barədə xəbər verən Pravda.ru saytı, məsələn, Legitim Telegram kanalına istinadən yazır ki, serial qəhrəmanı Zelenski tezliklə bir çox Hollywood ssenarilərinə uyğun olaraq anti-qəhrəmana çevriləcək və oyundan ayrıldıqdan sonra öləcək. Telegram kanal Zelenskinin şəxsi təhlükəsizliyi ilə bağlı narahatlığını bildirən ABŞ-ın Milli Təhlükəsizliyi üzrə müşaviri Jake Sullivan açıqlamalarına diqqət yetirirlər. Colorado ştatının Aspen şəhərində keçirilən təhlükəsizlik forumunda çıxışı zamanı Sullivan bunları deyib. Biz Zelenskinin şəxsi təhlükəsizliyindən narahatıq. O, Rusiya kimi düşmənlə mübarizə aparan müharibə lideridir. Rusiya isə amansız, qəddar və demək olar ki, hər şeyə qadirdir. Prezident Zelenski özünü qorumaq Ukraynada hökumətin davamlılığı üçün ehtiyat tədbirləri görür və biz buna hər cür kömək etməyə çalışırıq. Sullivanın bu çıxışını Fox News yayıb. Legitim Telegram kanalı iddia edir ki, Qərb Zelenskinin fiziki cəhətdən aradan götürülməsi planı pərdə arxasında bütün oyuncuların Ukrayna ilə bağlı Yugoslaviya ssenarisi ilə razılaşdığı anda həyata keçiriləcək. Zira da Telegram kanalı isə yazır ki, Ukrayna silahlı qüvvələrinin hazırki komandanı Valeri Zaluzni Vaşinqton və Londonun yeni seçimidir. Və Zelenskinin yerinə tutaraq Ukraynanın yeni qəhrəmanı olacaq. Hər iki Ukrayna kanalı hesab edir ki, Qərb hazırki prezidentin aradan götürülməsini ruslar tərəfindən icra edildiyini deyə edə bilər. Prezident zəhərləyib, bunu rusların ehtini deyəcəklər. Rusiya nəşri deyə edir ki, belə bir ssenarinin üzərində işləndiyini Britaniya kəşfiyyatının rəhbəri Richard Moore Aspendə keçirilən təhlükəsizlik forumunda verdiyi bəyanatlarda sübut edir. Belə ki, çıxışında o, Moskvanın əsas niyyətlərindən birinin Zelenskini aradan götürmək olduğunu deyib. Milli Məclisin Müdafiə, Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin sədri Ziyafət Əsgərovun müsahibəsi. Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması prosesində ciddi irəliləyiş nəzərə çarpmır. Ermənistan tərəfinin mövqeyi sanki 44 günlük müharibədən öncəki vəziyyəti xatırladır.
Sülh müqaviləsinin imzalanması prosesi uzanarsa, bu bölgədə yeni eskalasiyaya gətirib çıxarda bilərmi? Artıq Azərbaycan tərəfi regionda sabitliyin, sülhün bərqərar olması ilə bağlı təkliflərini irəli sürüb. Cənab Prezident İlham Əliyev məsələ ilə əlaqədar 5 prinsip irəli sürüb və bu prinsiplər BMT-nin nizamnaməsində təsbit olunmuş prinsiplərə uyğundur. Əslində, Ermənistan özü də bu prinsipləri qəbul edib, lakin açığı bizə də məlum deyil ki, nə üçün Ermənistan şərtləri qəbul etdiyi halda sülh müqaviləsinin imzalanmasında maraqlı deyil. Bunu ölkədə revanşist qüvvələrin qisasçılıq hissi ilə ölkə daxili nümayişlər mitinglərlə əlaqələndirirlər. Amma bütün bunlara baxmayaraq, qəbul edilən bəyanatlar göstərir ki, Ermənistan öz üzərinə öhdəlik götürüb və bu məsələdə boyun qaçıra bilməz. Brüsseldə, Moskvada üçtərəfli görüşlər oldu və bu görüşlərdə hər şey razılaşdırıldı. Amma Paşinyan İrəvana qayıdan kimi fikri dəyişir. Əgər danışıqlarda bir sıra məsələlərdə razılıq əldə olunubsa, tərəflər öhdəlikləri yerinə yetirməlidir. Məsələn, kommunikasiya xətləri ilə əlaqədar Azərbaycan öz üzərinə düşən bütün öhdəlikləri yerinə yetirir. Amma Zəngəzur dəhlizinin açılması ilə bağlı İrəvandan bir tərpəniş yoxdur. Niyə yoxdur, nə gözləyirlər? Ermənistan Azərbaycana qarşı yenidən ərazi iddialarına son qoymalıdır. Əks halda Azərbaycan bunu çoxdan etməlidir. Çünki bizim buna haqqımız daha çoxdur. Qərbi, Şərqi Zəngəzur, Ermənistanın hazırda yerləşdiyi ərazi Azərbaycan torpaqlarıdır. Düzdür, biz indiyə qədər bu kimi iddialarla çıxış etməmişik. Amma bizə qarşı belə iddialar olarsa, biz də ərazi iddiaları qaldıracaq. Ziyafət müəllim, Rusiya və Qərb bölgədə vasitəçilik edirlər, sizcə hansı tərəf sülh müqaviləsinin imzalanmasındakı səylərində daha səmimi görünür. Hesab edirəm ki, sülhün müqaviləsinin imzalanması məsələsi Ermənistanla Azərbaycan arasındadır. Kimin necə görünməsi hazırda bizim üçün maraqlı deyil. Bizim üçün maraqlı olur ki, razılaşma var, danışıqlar baş tutub və nəticə etibarilə sülh müqaviləsi imzalanmalıdır. Azərbaycan buna hazırdır və mövqeyimizi bütün dünya bilir. Fəqət Ermənistan tərəfindən bununla bağlı bir addım atılmalıdır. Təəssüf ki, bu addım yoxdur. Onlar əksinə əvvəlki ərazi iddialarını qaldırırlar. Revanşistlər isə təxribatlar əlatır. Minsk qrupundan danışırlar. O Minsk qrupu ki, Bakı Qlobal Forumunda cənab prezident bu təşkilatla sağollaşdı. 30 ildə heç bir iş görməyən təşkilat bundan sonra nə edəcək? Artıq müharibə bitib. Azərbaycan öz torpaqlarını işğaldan azad edib. Bundan sonra geriyə o qalır ki, dövlətlər bir-birlərinin ərazi bütövlüyünü tanısınlar, delimitasiya, demarkasiya xətlərini çəksinlər və sülh müqaviləsini imzalasınlar. Yuxarıda da qeyd etdiyiniz kimi, Paşinyanın danışıqlarda bir cür, İrəvana qayıtdıqdan sonra fərqli davranması, onun dövlət adamı kimi imicinə zərbə vurur. Bəs baş nazir düşünmürmü ki, özünə qeyri-ciddi imic yaradır? Düşünsəydi, bu cür hərəkətlər etməzdi. Hesab edirəm ki, əgər Paşinyan dövlət adamıdırsa, ciddi olmalıdır. Yəni, verdiyi sözlərə, danışıqlarda alınan qərarlara əməl etməlidir. Lakin bu cür situasiyaların niyə yarandığı mənim üçün aydın deyil. Ermənistanın bu tip meyilləri onsuz da dalandakı ölkəni daha da çıxılmaz vəziyyətə salacaq. Unutmasınlar ki, dəmir yumruq hələ də qüvvədədir. Diplomatiya və siyasət dilindən deyil, güc dilində anlayırlarsa, ondan da istifadə edə bilərik. Prezident İlham Əliyev ərzaqlıq buğda ilə özünü təmin etmə səviyyəsinin yüksəldilməsinə dair bir sıra tədbirlər haqqında fərman imzalayıb. Sferas xəbər verir ki, sənəddə deyilir. Sənədə əsasən, ilkin mərhələdə pilot layihə olaraq Azərbaycan Respublikasının kənd təsərrüfatı nazirliyi ilə bağlanmış müqavilə əsasən, müasir suvarma sistemlərinin tətbiq edildiyi təsərrüfatlarda ərzaqlıq buğda istehsalı ilə bağlı öhdəlik götürmüş şəxslər tərəfindən istehsal olunan və Azərbaycan Respublikasının Dövlət Ehtiyatları Agentliyinə və onun dəyərmanlarına təhvil verilən ərzaqlıq buğdaya 2023-cü ildən başlayaraq 5 il müddətində məhsul subsidiyası tətbiq edilsin. Fərmanla bir sıra dövlət qurumlarının tapşırıqları verilib, habelə Nazirlər Kabinetinin ərzaqlıq buğdanın istehsal xərclərini və istehsalçının mümkün qazancını nəzərə almaqla 2022-ci il avqustun 1-nədək növbəti illərdə isə hər il ilun 1-nədək ərzaqlıq buğdanın dövlət tədarük qiymətini müəyyən etmək tapşırılıb.